bomba kimi bir hadisə baş verəcək indi 28 nəfər kiçik və orta sahibkarların yığıncağında mən çıxış edirəm onlayn bizneslər, elektron kommersiya, brendlərin qurulması haqqında danışacağam. Gəlin sizə kadrları göstərəm yığıncağımıza bir baxın. Büləyiniz açılsın ki Azərbaycan necə biznes inkişaf edir. Mövzular olacaq Azərbaycan da ola ola ölkəni tərk etmədən necə biz brend yarada bilərik? Necə biz e, hansısa bir məhsulun istehsalını həyata keçirə bilərik kompüterimiz vasitəsilə? Necə bunu dünya bazarına çıxarda bilərik? Necə bunu yerli bazara gətirə bilərik? Sonrakı mövzumuz olacaq necə biz game brendi yarada bilərik? Hansı ki, əvvəlcədən məhsulların istehsal olunmasına ehtiyac yoxdur. Hansı ki, əvvəlcədən böyük iştiraklarla alınmasına ehtiyac yoxdur. Söhbət eləyəcəyik öz əl işlərimizi və istehsal etdiyimiz məhsulları necə Amerika bazarında sata bilərik. Necə hansısa bir informasiyanı çöndürə bilərik? Gəlirə fotoişləməş qondo dostumuz var. Sizin üçün maraqlı bir mövzu olacaq. Necə biz professional studiya şəraitində çəkilmiş fotoları böyük həcmlərdə satışını həyata keçirə bilərik. Və NFT kriptovalyuta mövzuları ilə əlaqədar Odur ki, başlayaq. Yəni mən burada belə göstərmişəm sizə hazırladım. Məsələn, bizim uzun müddətdir ilk mövzudan bundan başlayıb bu brend yaradılmasına. Bir çoxlar drop shipping eşitibdir, nədir? Drop shipping-ə söhbət eləmirsiniz. Sadəcə olaraq, e, yəqin ki, bilirsiniz bəziləriniz. Məni maraqlandırır, hal-hazırda aramızda Shopify-la satış edə bilən insanlar var, yoxsa yox? Əla. Məni maraqı bu bilməyənlərə söhbət eləyir. <laughs> Hal-hazırdakı xərclərimizi götürsək, təqribən artıq yaxınlaşıırıq biz 800-850 min dollar yalnız Facebook-a xərclədiyimiz reklamlara. Mən hələ bu YouTube-u qeyd etmirəm. Hələ Twitter-ı da qeyd etmirəm. Viz Digər viz platformaları qeyd edirəm. Nəyə gətirirəm sözümü? Biz kifayət qədər təcrübəyə malikik. Facebook Instagram, YouTube üzərindən reklamların təşkil olunmağı ilə, ki, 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 ki bir çox brendlər var ki, onları yaratmışıq. Mo bu günkü gün əsasən fokusluyuq xarici bazarlara. İşlədiyimiz brendlər Zorata.com, Giulia.com, Jolix. Əsasən biz Bunlar hamısı Amerika, İngiltərə, Avstraliya, Yeni Zelandiya və Kanada bazarlardır satışlarımız. Bu yerdə qalan ə, Avropanı götürsək, Afrikanı götürə bilərik və Avropadan deyəndə əsasən götürürük orada Fransanı, Almaniyanı, Belqiyanı, İtaliyanı. Bu hərsa təşkil 20%. Bu bundan qabaşı top 5 saydığım artıqdir bu 80%-in içində. Tək Amerikanı götürsək bir 65-75% gedir. Nə gətirəm sözümü? Biz var Shopfyda dropshippinglə məşğul olaq. Bir də var ki, məsələn bundan sizə göstərim. Baxın, bax bu Bura sayta nəzər salaq. Bunların satışı bu dəqiqə 110-120 dollar arasıdır. Biz əgər gəlsək AliExpress-də. Burada biz search verib bu tip bir məhsula baxsaq, dəyəri nə qədərdir? nəticəmiz bir az yəf işdir. Görürük ki 2 dollar, 3 dollar ətrafındadır. Hmm. Əgər biz bu məhsulları özümüzə xas bir stildə dizayn etdirsək, bunun kimi qablaşdırmayı salsaq, bu məhsulun dəyəri 2 dollar yox, 10 dollar dəyərində etsək, çox keyfiyyətli bir formaya salsaq, Biz bunu dünya bazarında, yəni marjanı görürsüz, neçə qiymətə çıxartmaq olur satışa. 100-110 dollar ətrafı. Hətta bu sold out gedib. Eyni ilə də bu tip braceletlər, eyni ilə ağlınıza gələ biləcək istənilən növ aksesuar. Məsələn, götürək Julia brendinin. Çox brendlər var ki, bunu yəni dünya səviyyəsində bəroz tanınırlar, ancaq ki bundan çox böyük bir satış həcmi var. Nəyə görə? Çünki bunlar rəqəmsal marketinqi bacarırlar. Bunlar Bizim kimi insanlar da işləyirlər. Tək bizlə deyil, bir çox agentliklərlə işləyir. Bunların reklam strategiyalarını quranlar var. Büdcələr ayrılır. Həm bu reklamlar vasitəsilə bunu satırlar. Yəni burada fərq Amazondan odur ki, biz Shopify mağazası yaradırıq. Biz sizin üçün Amərikada şirkət açırıq. Həmin o şirkətin rekvizitləri vasitəsilə biz bank hesabı yaradırıq və sizdə bu sənədlər oldu deyənə biz beynəlxalq səviyyədə istənilən növ platformadan, istənilən növ marketplace-dən istifadə edə bilərik. İstər Amazon olsun, istər eBay olsun, istər Shopify platforması olsun, BigCommerce olsun, nə bilim Wix olsun, qoşaq orada ödəniş deməyimizə çağır. Stripe-dan istifadə edə bilərik. Yəni İngiltərədə, Amerikada şirkətlər açıb bu bizim xidmətlərimizdən biridir. Rəsmi sürətlə sizi dünya bazarında saçlarınıza həyata keçirə biləcək bir imkan yaradırıb. Bu mütləq şəkildə olmalıdır. Biz çox metodlar var ki, internetdə göstərdilər. Pioneer hesab açır, yəni gedir öz adına açır, falan-falan addımlar atır. Mümkündür bu. Mümkündür, lakin siz orada əgər aylıq belə deyim, dövrəniz çatdıranda artıq 5000-ə, 10000-ə elə məən çox deyirəm. Əslində bu 3000-dən 5000-ə başlayır. Sizin pul dondurulur çünki siz biznes fəaliyyəti göstərirsinizdən tələb olunur şirkət rekvizitləri yükləmək. Ona görə də əgər biznesin inkişafı vacibdirsə bizim üçün mütləq şəkildə o şirkət açılmalıdır. Yenə yəni də deyirəm bu şirkətin də bizə verdiyi ıı, imkanlar odur ki, biz rəsmi surətdə artıq bu platformalardan istifadə edə bilərik. Biz artıq sual vermirik ki, mən Azərbaycandayam, yəni, burada təsdiq olunmuyor falan beş məkan, mən necə edim. Bu bu problemlərdən azad oluruq və başlayırıq əlimizdəki büdcə ilə drop ship yox öz brendimizi yaratmağa. Yəni drop shipping Belə deyim sizə, çox adam qrafdan baxır, fikirləşir, xasandır bir şeydir. Dropshipping-in hər hansısa çox çətin bir şeydir. Yəni bu üzdə görünən tərəfi odur ki, həm, mən tapdım onu, tutaq ki, AliExpress-də 5 dollara qoydum saytıma, o 20 dollara gəlib alacaqlar. Əgər biz brend deyiliksə, əgər bizim marketinq qabiliyyətimiz yoxdusa, bizim əlimizdəki o 2000, 3000 büdcəyə biz heç nə eləyə bilmərik. Ancaq batıra bilərik onu. Bizə bir hardasa bir 6-7000 xərcləmək lazımdır ki, biz bu işi öyrənək. Bundan sonrasında da artıq öyrənilik deyən bizə maraqlı olur həmişə brend yaratmaq. Axı nəyə görə? Biz başa düşürük ki, əgər məsələn, gəlin mən burada belə bir şey göstərəm sizə. Facebook Ads Library var. Burada bir çoxlarınız bəlkə də bilirsiniz. Məsələn mən səhifənin adını yazım burada. Əfərdə, fərlüə-kələm üzrə səhifəsi var, baxıb görüdüm. Baxın, hal-hazırda bu brendin bir səhifəsindən 1400 reklam gəlir. Təsəvvür edirsiniz, bu gün 1400 ədəd reklam kampaniyası. Bu reklam gəlirlərinin Ən belə gəlin mən sizə göstərəm minimal qazancını. Ya burdakı məhsulun qiymətinə bir də nəzər salsaq, baxın, 129 dollar, 89 dollar, 120 dollar, 140 dollar. Əgər biz gəlib AliExpress-də yazsaq, sadəcə olaraq Zirconia ring. Ya bunlar bildiyimiz zirkon daşlardır və ya hətta o dağ qrustaları deyir. Onlardan da çox populyar bir daşa çevrilib. Hətta artıq yüksək səviyyədə parlama belə qabiliyyəti var. Çox təmiz də görsənir. Yəni qiymətlərə baxım. 4 dollar. 3 dollar. Yə bu bu sentliklər heç bunlara fikir verməyim. Məsələn bunu alın. 1 dollar 21 sent. Biz deyə bilərik ki, bunlar həqiqətən belə şəkildə belə görsənir. Real həyatda belə deyil. İnandırım sizi. Yəni bu 3-5 dollar ətrafı qiymət olan məhsulları biz Bakıya sifariş veririk. Yəni bizdə burada hər hansı bir 30-35 model var. Yuxarıda otaqda olmalıdırsa göstərə bilərik. Bunun parlamağına baxırsan, həqiqətən də görsən ki, bu başqa bir keyfiyyətdir. Sanki bu zakrebkalarına kimi çox zavod istehsalatı var bunlardır. Necədir bunlar, nə tərlilər, bu, bu daşı bunlar necə yığılır, mən orasının çox dərində getməmişəm ki, amma uzun illərdir bunu satışını eləyirik. Başa düşürük ki, həmin bu məhsulların əvvəlcədən üzərinə adımızı yazdırmaqla butik brendlər yaratmaq olar. Hansının ki, gündəlik gördüyünüz kimi. Baxın, 1400 reklamı var. Əgər bu 1400 reklamdan çox demirəm mən. Lap belə gülməli bir versiyasını hesablayaq. 15 dollar gəlir olsa hər hərəsindən. Bu Brend gündəlik artıq 20-21 min dollar ətrafında gəlir əldə edir. Mən sizə burada treyqonlar göstərə bilərəm. Biraz aşağı düşsək. Əşəbəyi sağ vermək istəyirəm. Buyur, buyur, buyur. Ona gətirirəm insən. Də, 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 də. Nə cilə belə qamodla aldımdı. Başa bax, üstünə gəlsəm ayınadı. Nəyə bax, ayınadı. Bu almadı. Ora ora gətirəcəm çöpə. Sadəcə mən ilk növbədə göstərmək istəmirəm nə baş verir hal-hazırda dünyada. Evet. Hamısını göstərəcəm, onu izah edəcəm. Lə, əsas elə uzun mövzu budur, digərləri qısa qısa-qısa gedəcək. Nəzər baxırsınız ki, bəyam bu Avqustun artıq onunna getdi çıxdı. Əgər bir reklam kampaniyası, belə deyim, yəni bundan aşağı getdikcə biz artıq tarix əvvəlləşəcək, köhnələşəcək. Yəni əgər bir reklamın 48 saatdan çox gedişatı varsa, yəni bu ən adi Facebook reklamları ilə işləyə təcrübəsi olan insan başa düşür ki, bu reklam deməli gəlir gətirir ki, bunu aktiv saxlıyıblar. Bu reklam gəlir gətirməsə, bu zaten 48 saat ətrafında bunu bağlayırlar. Bu brendləri yaratmaq üçün İlk növbədə bizə lazımdır modelləri tutaq ki öz marağımız olan bir sfera seçək. Hansı ki məşğul olmaq bizə yenə deyim bu həz gətirəcək və əlimizdə uca hesablamalıyıq nə qədər büdcə olmalıdır ki biz bu brendi quraq. Bu tip brendi qurmaq üçün aydın məsələdir baxırıq. Tutaq ki Zoratanı biz quranda ilk etaplarda 8 modellə başlamışıq. Bu 8 modeldən fərz edirik bizim əlaqələr var hal-hazırda Çinada. Yəni 400-500 Ətrafı sifarişlərlə başlamaq olar brendi. Fərz edin 8 model götürürsünüz, bəyənirsiniz, seçirsiniz AliExpress-dən. Sadəcə o şəkillərini yığırsınız. Google-dan götürə bilərsiniz, Pinterest-dən götürə bilərsiniz. Hardan istəyirsiniz. Ötürürsünüz bizə. Biz həmin o modellərin sizə oxşarlarını və bir-bir kopyalarının çıxarılma qiymətini təqdim edirik. Biz göstəririk, yəni bunun 3 dollarlıq versiyası nə olacaq, 10 dollarlıq nə olacaq, 20 dollarlıq versiyası nə olacaq. Gətirdiririk on Bakıya, siz baxırsınız və əlimizlə toxunuruq, görürük bu keyfiyyəti nə dərəcədədir. Qablaşdırmalarını təqdim edirik. Nəcis bir qablaşdırma ola bilər. Ölkələrin çatdırılma müddətlərini deyirik. Yəni bu Amerikaya çatdırıqsa neçə günə çatdıracağıq? Avropaya çatdırıqsa nə qədərə baş verəcək bu? Qiymətləri nə olacaq? Orta hesabla mən sizə deyim ki, 8 model seçdiniz. Fərz eləyək ki, bir 5 dollarlıq bir üzüklərlə başlayacağıq. Yəni üzük olmasın bu. Ola bilər brastlik, ola bilər İstənilən bir şey ola bilər bu. Kəmər ola bilər, ayaqqabı ola bilər, qadın sumqaları ola bilər. Həm ağlınıza gələ biləcək hər bir şey ola bilər. Sadəcə bu biraz bizim təcrübə sahəmizə uyğundur və daha çox bizdə təcrübə var smart watchlar satmaqda. İndi smart watch da göstərəcəm sizə. Fərz elə ki 8 model seçdik. Bu 8 modelin arasından bir 400 dənə biz sifariş verdik. Bu elə 3200 ədəd məhsul. Yəni biz bunu fərz eləyək ki bir 5 dollar yüksək keyfiyyətli versiyası oldu. Bir 3 dollar ətrafında bunun qəşəng qablaşdırması oldu. Bir 2 dollar ətrafında da bunu deyib yolplu oldu. 10 dollara gəlib çıxır bu. Əgər biz bunu vursaq 10 dollardan hərəsini 32.000-35.000 deyək, arasında bizim artıq malın səbistoyum istiyi gedir dəyəri. Bundan əlavə bizə lazımdır bu malı əvvəlcədən saxlayacaq bir yer, bir baza, bir preparation deyirlər buna əsasən. Biz işləyirik Yilexanla. Yilexan bizim qurduğumuz şirkətdir. Partnyorumuzdur Çinədədir hal-hazırda. Bizim də dostumuzun da üzərində dayanan bu şirkət bizə nə imkan verir? Yiwu şəhərində yerləşir. Biz məhsulları alırıq, aparıb Amerikaya çatdırmırıq. Biz Amerikaya çatdırsa, sabahsün ondan Avropadan kimsə alsa, təzədən Amerikadan Avropaya göndərmək var. Biz hər bir məhsula görə sadəcə o shippingin məsələn bayaq hesabladım 2 dollar əlavəsində bir 50 sent, ciri 1 dollar pul ödəməklə biz bunu Çin-dən 11 gün ərzində çatdırırıq Avropaya, 12-13 gün ərzində çatdırırıq Amerikaya. Nəhayət ki, bunu əvvəldən apartək Amerikaya təzədən oradan payla Avropaya satışırdım və ya həm də Avstraliya elədim bu tip yolla. Bu daha sərfəlidir. Biz orada akkauntumuzda görürük nə qədər məhsulumuz var. Həmin bizim applicationumuz var. Qoşuluruq Shopify-ə. Siz görürsünüz artıq gündəlik nə qədər hansı məhsulunuz yola düşdü. Avtomatik shipping kodları gedir həm o insanlara, e-maillar vasitəsilə. Girib track eləyə bilirlər, görürlər öz vəşləri hardadır, hansı məqamdadır, necə çatdırılacaq bunlara. Fərz edək ki, üstünə də gəlirik bunun bir 10 min civarında reklam büdcəsi. 42 min pul eləyirik. Yəni raşotumuzla götürə indi mən belə 42.000-dən başlan gəldə hesablayıram minimalları deyirəm. Bir 3-4 mində rəzarəmisə gətirək əlavə nəsə bir xərclərimiz çıxa bilər. Bu. Şirkət açılmağı ola bilər, hansısa bir banka hesabı açılmağı ola bilər. Hansısa bir sənədlərin tez bir zamanda çatdırılmağı və s. və illə axır kimi məqamlar ola bilər. 50.000 dollar civarında bizim mal sərmayəmizdir. Yerdə qalır bu işi görməsi. Zaten bu reklam pulu içindədir. Bizə bu işi görmək üçün lazımdır bizim özümüz. Əgər biz e, SMM-i biliriksə, e, bir işçi götürürük özümüzə. Yəni SMM-i burada professional bilməyə ehtiyac var. Yesdi, reklamları siz ödəyəcəksinizsə, siz özünüz məşğul olacaqsınızsınızsa. Yox, reklamlarla artıq bizim məşğul olmağımızı istəsəniz, belə bir partnyorluq bağlaya bilərik ki, yenə də sizin qoyduğunuz büdcəyə biz işi görürük, sadəcə o gəlirə biz sizinlə partnyor olacağıq. Məsəl üçün belə deyək də, gəlirimiz bizim orada nə qədər formalaşacaqsa, bütün xərcləri çıxandan sonra və ilkin aylarda gəlirə çıxdıq, o gəlirin 20-25%-ni biz götürəcəyik. Yerdə qalan 70-75% sizin olacaq. Xidmət haqqı kimi. Yəni ki Bu işi biri var, özünüz görəsiniz. Bir də var, yenə deyirəm, bizim o datalarımız var, təcrübəmiz var, bizimlə partnyor ola bilərsiniz. Bu işin qurulmağı üçün ilkin növbədə sizə lazım yenə deyirəm. Bir nəfər işçi, hansı ki, bu sayta nəzarət eləyəcək, saytın kontentini düzəldəcək. Sizə lazımdır məhsulları Bakıya sifariş verib hərəsindən bir dənə, iki dənə onların foto çəkilişini etdirmək ki, öz saytımızda biz brandable formatda onları yerləşdirə bilək. Bu yəni ki bir işçi də bunu da sifariş əsasında də eləməyə ular. Və bir menecer, bir də ki SMM menecer və biz özümüz kifayət edirik ki bu biznesi quraq. Yenə də deyirəm bir şərtdən ki əgər həm o SMM menecerimiz və biz reklamı idarə edə biləcəyiksə və yaxud da ki yenə bu 3 nəfərdən ibarət komanda ola bilər, bizimlə partnyor ola bilər. Gəlib bizlə otura bilər burada. Biz ona işi artıq öyrədəcək prosesdə və o işin də formalaşdırılmasında həmin bu komandanı bir brendə çevirəcək və bizimlə partnyor olacaq. Belə də əməkdaşlıq edə bilərik. Bu tip biznesin qurulmağı üçün adını bizə sifariş versəz ki, bu məhsulları hə biz əvvəlcədən sizin vasitənizlə alaq, vəsair və, və ilə xır bu prosedurları yerinə yetirək. Ümumi məbləğ nə eləyirsə, belə deyimsə. Tutaq ki, sizin seçdiyiniz məhsula uyğun 70.000 çıxdı, 30.000 çıxdı, 20.000 çıxdı. Ümumi məbləğ nə eləyirsə, bunun təqribən 20 faizi qədər də biz xidmət haqqı çıza bilərik. Bir şərtən ki, bu büdcə sizdə olmalıdı ki, biz onu qura bilək söhbət qurasındadır. Bu belençine, bu sualları olan var mı mevzuya ait?